gün elə bil ki, başqa haldayım. Bugün mənə dəyməyin, üzülmüşüm. Bu 11 il necə gəldi, getdisə, elə bil dünən məktəbə gəlmişəm. Düşür yada o şirin bəhanələr, məllimə gündəliyim evdə qalır. Dərsə girməmək sonra daha nələr, adam utanır indi yadına salır. Elə bir imkan olaydı əldə ki, qaytaraydım geri məktəb illəri. Tutub əlmi mənə yazmaq öylədən, o müəllimin öpəydim əllərim. İlk dərsə gedən günü ağlamışam, anam gedib gözüm ardınca baxır. Gülürəm indi mən öz saflığıma, elə bilmişəm məni tək buraxır. O son zəng çaldı, bizi bizdən ayırıb aldı. Beləcə xatirələr qaldı boş sinif otaqlarında. Uşaqlıq bitdi, o gözəl günlərimiz getdi. Son dəfə səs küyümüz itdi koridor bucaqlarında. Nə də qəm anlamıram, başqa bir hal verir bu görüntülər. İstəyirdiksə bitə məktəb ili, indi nə üçündür bəs bu üzüntülər. Qorxuram ki, bir də biz görüşməyək, məktəb yolu ola həsrət küsəsi. Anladım böyüklər niyə ağlayır, bu imiş uşaqlığın son gecəsi. Dərs adıyla ona zəng eyləmişəm, həyəcandan o qədər tərləmişəm. Mən onun eşqi ilə məndiliyim, cədvəlim bircə bir əzbərləmişəm. Varta yoldaşımdı yoxdur xəbəri, 11 il verdim ürək almaq üçün. Neçə gün qulqu pulun toplamışam, ona bir dəstətsək olmaq üçün. Bu uşaqlıq bitdi, o gözəl günlərimiz getdi. Son dəfə səs günümüz itdi koridor bucaqlarında. O son zəng çaldı, bizi bizdən ayırıb aldı. Beləcə xatirələr qaldı boş sinif otaqlarında. O son zəng çaldı, bizi bizdən ayırıb aldı. Beləcə xatirələr qaldı.